Ziyarət-i Aşuranı ilk öncə Əhl-i Beyt sevərlərin hər birinə tövsiyə edirəm ki, heç olmasa həftədə bir gün Ziyarət-i Aşura oxuyun. Heç olmasa bir gün. Çox tövsiyə olunur. Və məsumların bu dua haqqında sözləri var. Məsələn, İmam Baqir Əleyhisselam bir şəxsə deyir ki, İmam Hüseynə salam ver, iki rikət namaz qıl və bu Ziyarət-i Aşuranı oxu və onu bil ki, mələklər Hüseyni ziyarət eləmək istəyirlər, bu ziyarətinə ziyarət edirlər. Və davamında da buyurur, əgər ziyarət-i aşuranı oxusaz, Allah minlərlə savab verər, minlərlə günahlarınızı yuyar və minlərlə dərəcə sizi Allaha yaxınlaşdırar. Bu bir məsələ. Həzrət İmam Sadiqdən bu hədisi deyim sizə. İmam Sadiq deyir ki, ziyarət-i aşuranı oxusa, üç şeyə zaminəm. Bir, bu ziyarəti məqbuldur. İki, səyi çalışması Allah qatında təşəkkürə layiq olar. Üçüncü də budur ki, hacətini alar. İnşallah. Bir dənə alimlərin tövsiyəsini deyim. Deyir, kimin əgər hacəti olsa, 40 gün eyni vaxtda ziyarət-i aşuranı oxusa hacətini alar. Bu da bir tövsiyə. Müşkül olanlar var da. Və ziyarət-i aşuranın bir mənasına da varsınlar. İzah tərcüməsində bir oxusunlar eləsinlər. Həqiqətən bərəkətli bir duadır və İmam Hüseynlə bir rabitədir, Həzrəti Hüseynlə ünsiyyətdir. Yəni, Kərbəlaya gedə bilməyənlər var, bu dua ilə İmam Hüseynə yaxınlaşa bilərlər. Ərbəyində indi burada qalanlar, hələ buradan bir dənə bu ziyarət-i aşuranı oxuyub İmam Hüseynə salam dua desələr, inşallah imamdaların salamlarına əleykumussalam deyər.